Koronavirustan özümüzü və ailəmizi necə qoruya bilərik sualının cavabını studiyamızın qonağı ilə aydınlaşdırmağa çalışacağıq və qonağımız Millət Vəkili Milli Məclisin Səhiyyə Komitəsinin sədri müavini həkim Rəşad Mahmudovdur. Xoş gəlmisiniz Rəşad müəllim. Çox sağ olun. Rəşad müəllim, ölkədə koronavirusun yayılmasının qarşısını almaq üçün müxtəlif dövlət qurumları, eləcə də səhiyyə qurumları geniş miqyaslı tədbirlər görür. Bəs vətəndaşların üzərinə nə düşür? Onlar hansı işləri görməlidirlər ki, bu xəstəlik yayılmasın? Əlbəttə ki, bütün dünyada olduğu kimi dünya təcrübəsindən və Ümumi Dünya Səhiyyə Təşkilatının tövsiyələrinə istinadən Azərbaycanda xüsusi operativ qərargah bugünə qədər lazım olan addımları çox doğru bir şəkildə, konstruktiv bir şəkildə atmış vəziyyətdədir. Bugünə qədər belə bir məlumat vermək istəyirəm ki, əsas məsələ ölkəyə importun, yəni bu xəstəliyin xaricdən ölkəyə girməsinin qabağına alınması üçün yanvarın axırlarından etibarən sərhəd gömrük məntəqələrindən tutmuş hava limanlarına qədər bugünə qədər hamının şahid olduğu qoruyucu tədbirlər çox yüksək səviyyədə aparıldı və bugün bizim Azərbaycan olaraq dünyadakı hal-hazırki vəziyyətdə yaxşı vəziyyətdə olmamızın səbəbi bu işlərin operativ və doğru bir şəkildə atılması idi. Amma bundan sonrası üçün hətta keçən həftədən etibarən Dünya Səhiyyə Təşkilatının da verdiyi məlumata görə biz əsasən ölkə daxilindəki yayılmanın qabağını almamız lazımdır. Bunun üçün də Nazirlər Kabineti yanında xüsusi operativ qərargahın bildiyiniz kimi tövsiyələri oldu və mən düşünürəm ki, hər bir vətəndaş bu məsələdə qeyri-şərtsiz bir şəkildə bu tövsiyələrə əməl etmək məsuliyyətini daşıyır. Və dünən hətta Milli Məclisdə bundan əlaqədar yeni qanunlar qəbul olundu. Anında ölkədə ehtiyac olan vəziyyətlərdə istərsə cinayət məcəlləsində inzibati dəyişikliklər olundu və bunların hər biri ölkədəki bu təhlükəni minimalizə etmək. Bundan sığortalanmış heç bir ölkə yoxdur. Gələcəkdə gedişatın nə olduğunu indidən heç bir qurum və ölkə bilmir. Onun üçün də bizlər sadəcə ehtiyatımızı tutmaq məcburiyyətindəyik. Mən düşünürəm ki, burada iki tərəf var, idarə edənlər və idarə olunanlar. İdarə edənlərin bir mənalı olaraq hal-hazır ki, dəqiqəyə qədər olan gördükləri işlər Dünya Səhiyyə Təşkilatı tərəfindən də çox yüksək qiymətləndirilir. Amma idarə olunanlar ən böyük məsuliyyəti bundan sonra onlar daşıyırlar. Hər nə qədər məktəblər bağlansa da, bugün alış-veriş mərkəzlərində, uşaq oyuncaq mərkəzlərində insanların kütləvi bir şəkildə uşaqların aparılması bir mənalı olaraq qəbul olunan bir reallığa uymur. Mən buna görə insanlara tövsiyə edirəm ki, ehtiyac olmadığı müddət içərisində hər nə qədər fövqəladə bir vəziyyət elan olunmasa da bunu bu şəkildə qəbul edərək evlərində oturmaları, hər gün evlərinin havalandırma məsələsində çox diqqət olunması lazımdır. Çünki tibbi tərəfdən bilinən bir həqiqət var ki, bu virus uzun müddət sərt ortamlarda və üzərimizdə, hətta paltarlarımızın üzərində yaşama imkanı var. Onun üçün evə girdiyimiz zaman ailə üzvləri ilə görüşmədən əvvəl mütləq bir şəkildə, bəlli bir müddət olacaq əlbəttə ki bu, hamama girərək əlimizin ən azından 20 saniyəyə yaxın sabunlu su ilə yıxanması və mümkünsə üst paltarlarımızın çıxarılaraq onunla ailə üzvləri ilə qarşılaşmamaq. Hətta belə bir tövsiyə var ki, geyindiyimiz paltarları gecələr hava açıq olan balkonda 2-3 saat saxlamaqla bizlər Dünya Səhiyyə Təşkilatından verilən tövsiyələrə görə bu virusun yaşama ehtimalını azaltmış oluruq. Bir də bu günlərdə bir diqqətimi çəkən bir məqam var. İnsanlar dezinfeksiya edici məhlullardan və spirtdən çox istifadə edirlər. Heç bir tədqiqat sabun və su qədər effektliliyini göstərməyib və çox miqdarda bu şəkildə spirtdən istifadə olunması əlimizdə və dərimizdə olan bariyeri yıxaraq bizdə başqa problemlərin əmələ gəlməsinə səbəb olur. Onun üçün ön planda mütləq bir şəkildə sabunlu su istifadə olunması Dünya Səhiyyə Təşkilatı və tədqiqatlar nəticəsində sübuta yetirilib. Bəs COVID-2019-un simptomları nədir? İnsanlar özlərində hər hansı bir simptomu hiss edərsə nə etməlidir ilk növbədə? Koronavirus dediyimiz əslində mənim yaşımdan da daha böyük yaşa sahib olan bir virusdur və bugün onun mutasiya olunmuş bir şəklindən COVID-19-dan gedir söhbət. Yəni, bütün viruslarda olduğu kimi eyni simptomlardan. Yəni, ən başda burun axıntısı, hərarətin yüksəlməsi, halsızlıq kimi əlamətlər ortaya çıxa bilər
Ve bu olduğu zaman dünyada bilirsiniz, hal-hazırda Çin'den sonra Avropa bu işin en necə deyirlər, çətinliyə düşmüş, epicentrinə dönmüş vəziyyətdədir. Hətta bəzi ölkələr artıq elə bir vəziyyətə gəlib ki, yaşlı insanları ağır vəziyyətə düşdüyü zaman belə xəstəxanalara qəbul etməmə kimi bir radikal qərarlar verir. Bu əslində qeyri-insani bir qərarlar deyil. Mən sadəcə insanların bir nöqtəyə diqqətini çəkmək istəyirəm ki, bu işi çox da həffə almasınlar. Hər nə qədər bugün ölkə içərisində heç bir məlumat gizlədilmir. Və ortalıqda yayılan məlumatlar da fake xəbərlər çox olur. Amma bunun məsuliyyətini hiss eləyərək deyirəm ki, hər nə qədər hər şey nəzarət altında olsa da, dünən hətta biz Milli Məclisin plenar iclasında da dilə gətirdim. Bugün xəstəxanalar demək olar ki, təcili situasiyalar xaricində heç bir şəkildə xəstə qəbul eləməməyə və bütün resurslarını ehtiyac olarsa, fəsadlaşmış insanların bu xəstəliyə gələcəkdə artma olarsa, ona qarşılıq hazırlıq işləri gedib ölkəmizdə. Əlavə olaraq bunun üzərinə süni tənəffüs aparatları ölkə üçün günlük istifadəyə bəs qədər yetərli idi. Və bugün dünyada süni tənəffüs aparatına bu qədər ehtiyac olduğu zaman ölkənin rəhbərliyi səviyyəsində xüsusi imkanlar istifadə olunaraq növbədən kənar bir gecə içərisində əlavə olaraq 200 süni tənəffüs aparatının gətirilməsi, ən yüksək texnologiyalı ECMO cihazlarının ölkəyə gətirilməsi. Yəni, diqqəti bir nöqtəyə çəkmək istəyirəm ki, hökumət tibbi tərəfdən görüləcək işləri ən yüksək səviyyədə görüb. Amma bir həkim kimi başqa bir nöqtəyə, xüsusən ammanın qabağına bir nida qoyaraq gətirmək istəyirəm. Fəsadlaşma əmələ gəlib kritik vəziyyətə düşmüş xəstələrin, əfsuslar olsun ki, bütün bu imkanlar daxilində dünyanın inkişaf eləmiş ölkələrində belə nəticələri çox pisdir. Onun üçün bizlər ən başda bu xəstəliyin ölkə daxilində yayılmasının qarşısını alınması üçün operativ qərargahın tövsiyələrinə ciddi bir şəkildə yanaşmalıyıq. Çünki cəmiyyət içərisində hal-hazırda iki cür insan qrupu var. Biri panika içərisində, lazımsız qorxu içərisində, var olan işə, necə deyərlər, maniyə yarada biləcək bir ahbu-hava içərisindəyikən, bir də laqeyd bir qrup var ki, bu hadisəyə sanki bizdən keçəcək, heç bir şey olmaz. Qətiyyən buna aldanmayaq. Hal-hazırda Dünya Səhiyyə Təşkilatı hələ də dünya ekspertləri bu virusun necə davranacağı haqqında tam məlumatlı deyillər. Ehtimallar və dünyadakı tarix bizə göstərir ki, bu yəqin ki, qısa müddət sonra kontrol altına alınacaq. Çünki dərmanlar çıxır, çünki bununla əlaqədar peyvənd işləri gedir, amma bugün bizim üçün artıq peyvəndin çox önəmi yoxdur. Peyvənd gələcək illər üçün önəmlidir. Bugün müalicədə antiviral müalicələrdən əlaqədar yeni ipuclar almağa başladıq. Bildiyiniz kimi, Çində bu ən böyük təcrübə orada olduğuna görə Milli Tibbi Biologiya Mərkəzinin vermiş olduğu nəticələrə görə bugünə qədər istifadə olunan bəzi antiviral müalicələrin orta dərəcəli xəstələrdə müalicəni 11 gündən 4 günə qədər düşürdüyünə dair rəsmi rəqəmlər ortaya çıxdı. Dünən Çin hökuməti bunu elan elədi. Amma ağırlaşmış və ağciyər səviyyəsinə düşmüş xəstələr üçün əlbəttə ki, əfsuslar olsun ki, hələ bu məsələ həllini tapmayıb. Onun üçün dönə-dönə bütün bu real var olan dünyadakı təlatümə cavab olaraq Azərbaycan vətəndaşlarını bu bayram günlərində də evlərində oturmağa, bu dünyadakı olan çağırışa adekvat bir şəkildə düşüncələrimiz və ağlımızı, hisslərimizin arxasına qoyaraq cavab verməyimizə, sadə bir şəkildə qripdən qorunmaq üçün lazım olan önləmləri aldığımız müddət içərisində düşünürəm ki, bizlər bütün dünya ilə birlikdə, həm də cəmiyyət olaraq, ölkə olaraq qalib gələcək sonunda. Rəşad müəllim, birinci vitse-prezident Mehriban Əliyeva müraciətində də dedi ki, böyükləri qorumaq lazımdır. Bəs siz yaşlı nəslə nə deyə bilərsiniz? Yəni, biz yaşlı nəsli qorumaq üçün nə etməliyik və onlar özləri də özlərini qorumaq üçün hansı üsullara əl atmalıdırlar? Birinci, bayram günlərində bizlər hər zaman ənənələr olan dəyərlərimiz olan böyüklərimizin ziyarətinə gedərik. Bu günlərdə texnologiyanın da bizə imkan verdiyi vəziyyəti nəzərə alaraq, böyüklərimizi mütləq bir şəkildə, maksimum bir şəkildə insanlardan və özümüzdən qorumalıyıq. Bu bir. İki, onların daha rahat bir ortamda, çox
sosial məkanlara keçməmək şərtiylə, qapalı məkanlarda, havasının tez-tez dəyişdiyi məkanlarda qorumaq, ola bildiyincə təbii qidalarla qidalanmasına kömək eləmək və bunun yanında bütün bunları gördükdən sonra bir də əlbəttə ki, cavabını tapmadığımız məqamlarda Allaha dua etmək. Və bir də yəqin ki, bu ağciyər böyrəyi və elə ürək xəstəliklərindən əziyyət çəkənlərə də aiddir. Bəli, burada əsas risk qrupları içində ümumiyyətlə bədənində komorbiddə olan xəstələr üçün təhlükə yaradır. Bu dünyada bəllidir. Yaşlı insanlar üçün təhlükə yaradır. Onun üçün mənim iki bu məsələ ilə əlaqədar tövsiyəm və məsləhətim olacaq. Bunlardan birincisi, ümumiyyətlə insanların bu müddət içərisində təcili vəziyyət olmadıqca, kritik vəziyyət olmadıqca mənasız yerə xəstəxanalara müraciət etməmələri. Çünki bunun iki faydası olacaq bizə. Bir, resurslarımızı, yəni xəstəxanada insan gücünü istifadə eləmək üçün lazım olan insan gücünü rezervdə saxlaya bilmək imkanı verəcək. İki, xəstəxanalar infeksiya üçün mənbədirlər. Çünki oraya gəlib gedənlər şikayəti olan insanlardır. Bundan ötürü mən ən başda ölkədə bilirsiniz ki, ürək damar xəstəlikləri ən böyük ölümə səbəb olan xəstəliklər birin içində gəlir. Bir məna olaraq cərrahi əməliyyatlarının təcili vəziyyətləri olmadıqca dayandırılması artıq qərar verilib və tətbiq olunur. Dərman müalicələri ilə birlikdə kəskin hadisələrdə stentlərin qoyularaq insanların həyatının kəskin infarktlarda ortadan qaldırılması üçün bütün şərait yaradılıb. Transplantasiya olmuş xəstələr ölkədə bəs qədər var hal-hazırda. Onlar immun supresiv dərmanlar aldıqlarına görə onları xüsusən təcrid olunmuş, onlara diqqət eləmək lazımdır. Bunları tövsiyə edirəm. Və eləcə də problemi olan insanların sadəcə sadə bir burun axıntısı ilə və ya temperatura bir dəfə 37 dərəcəyə qədər qalxdığına görə xəstəxanalara müraciətini məsləhət görmürəm. Çünki bütün qriplər kimi bunların da 90% çox sadə, adi qripal infeksiya kimi gəlib keçəndir. Adi bir parasetamol və paraşoklar ki, bugün evlərdə istifadə edirik, bunlarla müalicəsini etmək mümkündür. Təşəkkür edirəm, Rəşad müəllim, minnətdaram. Qeyd edək ki, biz millət vəkili, ürək və damar cərrahı Rəşad Mahmudovla koronavirusla mübarizə yollarından danışdıq.